Avropa və Şimali Amerika restoranlarında, hətta evlərində belə son zamanlar rast gəldiyimiz livan mətbəxi sağlam qidaya üstünlük verənlərin rəğbətini qazandı. Və onu da qeyd edim ki, livan mətbəxində yeməklər o qədər genişdir ki, sizin daha da fantaziyanızı genişləndirəcək və yeni çeşidlər yeməklər hazırlamaq üçün sizi ruhlandıracaq. Bəli, biz yenidən Nuş restorandayıq, çünki buranı çox bəyəndik. Ustam da çox həm tez işləyir, həm də ki, keçən dəfə ki, yeməyin dadı hər də damağımdadır. Və İsayev Kamil ustamız, keçən gün artıq tanıyırsınız. Salam usta bir daha. Xoş gəlmişsiniz. Təşəkkür edirik. Bugün isə fərqli bir yemək hazırlayacaq. Bugünkü, bəli, Livan mətbəxindən. Livan mətbəxindəndir. Livan sayağı, toyuq. Mən araşdırdım. Aha. Daha çox tərəvəzlərdən istifadə olunur. Bəli. Tava qızdıqdan sonra yağ əlavə edirik. Təşkil və düyün əlavə edirik. Milli mətbəxdə ama qaynamış su veririk. Amma Livan mətbəxində çox istifadə edirlər deyirik. Düyüdən bəli istifadə edirlər. Abi yemək yalnız filey ilə olur, toyuq filesi. Bəli, bəli, toyuq filey ilə olur, bəli. Çünki toyuq filey döyüləcək, arasına yığılır. Pendiri biz rəndələyək. Biberləyə yığdıqdan sonra pendiri əlavə edəcək üzərinə. Kutab, İçinə qoyub bükəcək. Bəli, kutab formasında püküləcək. Yemək üçün indi sosdan istifadə edəcəyik. Yeməyimiz artıq hazırdır və mən sadəcə kənardan baxdım, izlədim. Usta burada sənət əsəri yaradıb, yəqin görürsünüz. Yəni, bunu bilmə necə yiyəcəm, amma yiyib dadına baxmalıyam. Usta, bir daha təşəkkür edirəm. Çox sağ olun, hoş olsun. Çox sağ olun. Biz yenidən gələcək. İnşallah, Allah xoş. Biz də gedək bunu yeməyə.